Mətbuat azadlığı. Azərbaycanda yalnız vərəq üstündə olan, reallıqda isə heç kimin görmədiyi bir məfhum. Nə qədər mübarizə aparsaq, nə qədər yazsaq, çəksək də mətbuata təzyiqlər bitmir ki, bitmir. Bugün bu təzyiqin növbəti nümunəsinin şahid olduq. Nəsimi rayon məhkəməsində hakim Şəlalə Həsənovanın sədrliyi ilə Azərbaycanın ilk internet televiziyası olan Kanal 13-ün təsisçilərindən Əziz Orucovun azadlığın məhdudlaşdırılması cəzasının ləğv olunması üçün verdiyi müraciətə baxıldı. Neçə dəfə təxirə salınan məhkəmə nəhayət ki, baş tutdu. Amma gözlənildiyi kimi, məhkəmə islahatlarının vərəq üstündə qaldığı və mediaya baskıların dayanmadığı bir daha öz sübutunu tapdı. Hələ 2017-ci ildə Əziz Orucova qarşı qərəzin son nəticəsi olaraq ona cəza kəsilməsinin müəllifi olan hakim Şəlalə Həsənova qərarını açıqladı və Əziz Orucovun müraciəti rədd edildi. Bugün Nəsimi rayon məhkəməsində Şəlalə Həsənovanın sədrliyi ilə növbəti məhkəmə prosesim baş tutdu. Mənim müraciətim şərti azadlığın, 3 il verilmiş olan şərti azadlığın aradan qaldırılması ilə bağlıdır və Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən cəza müddətinin yarısı bitdikdən sonra bununla bağlı mənim konstitusion hüquqlarım yaranır ki, mən müraciət edə bilərəm. Hansı ki, mənə qarşı açılmış olan cinayət işi sırf siyasi xarakter daşımışdı və mənim etmədiyim əməllərə görə mənim məhkumluq həyatı yaşamışam. Amma bütün bunların hamısına rəğmən, indi şərti cəzada olduğum müddət ərzində belə üzərimə qoyulmuş olan öhdəliklər, hansı ki, bu öhdəliklər nədən ibarətdir? Məhkəmə icraçısı ilə mütəmadi əlaqədə olmaq, onun çağırışlarına vaxtı-vaxtında getmək, hər hansısa bir qayda və qanun pozuntusuna yol verməmək, hansı ki, mən həyata boyu heç bir qayda və qanun pozuntusuna yol verən insan deyiləm. Bunu məhkəmə prosesi zamanı məhkəmə icraçısı qeyd elədi ki, vaxtı-vaxtında çağırışlara gəlibdir. Məhkəmədə dövlət ittihamçısı Rauf Malışovun səsləndirdiyi Əziz Orucov islah olunaraq tərbiyələnməyib fikri isə özündə Əziz Orucovun timsalında Kanal 13-ə olan antipatiyanın və qərəzin bariz nümunəsidir. Kiçik uşağa belə yaraşmayacaq bu tərbiyələnməyib ifadəsi Rauf Malışovun yəqin ki, yaşının soyadı qədər az yaşlı olduğundan xəbər verir. Çünki dövlət ittihamçısının bu ifadələrlə məhkəmədə çıxışı özü tərbiyəsizlikdən xəbər verir. Amma burada bir məqam var. Tərbiyəsiz kimdir? Dövlət ittihamını təmsil edərək məhkəmədə nə danışdığının fərqinə varmayan Rauf Malışov yoxsa minlərlə savadlı tələbə yetişdirən bir müəllimin min bir əziyyətlə böyütdüyü vətənpərvər övlad, illərini Azərbaycan mediasına həsr edən, minlərlə vətəndaşın dərdinə şərik olan saxta ittihamlarla gəncliyinin ən gözəl dövrünü dəmir barmaqlıqlar arasında keçirən Əziz Orucov düşünməyə dəyər, cənablar. Odur ki, düşünün. Hökmdən əvvəl mənim diqqətimi daha çox çəkən bir məqam ondan ibarət oldu ki, dövlət ittihamçısı Malışov soyadlı dövlət ittihamçısına söz verilərkən Rauf Malışov, səhv eləmirəmsə, adı soyadı Rauf Malışov olan dövlət ittihamçısı dedi ki, Əziz Orucov islah olunaraq tərbiyələnməyib. O məni bununla tərbiyəsiz hesab eləyir. Və mən bildirmək istəyirəm ki, nə cəmiyyətə, nə fərdlərə, nə insanlığa qarşı heç bir zaman tərbiyəsiz hərəkətə mən yol verməmişəm. Amma bu sözü mənə qarşı demək özü bir tərbiyəsizlikdir. Tərbiyəsizlik nümayiş elətdirirlər bugün məhkəmələrdə. Çünki Azərbaycan bütün məhkəmə sistemi hamısı çirkabın içində batır. Kanal 13 tərəfindən keçirilmiş olan sorğuda bir gündə 13 min insan iştirak edib və bütün onların 13 min insanın 95%-i Azərbaycanda olan məhkəmə sistemindən narazıdır və məhkəmələrin korrupsiya içərisində olduğunu deyirlər. Bu da onun bariz nümunələrindən biridir ki, bu günləri Azərbaycanda məhkəmə ədalətli bir qərar verə bilmir. Hansı ki, Şəlalə xanım mənim inzibati həbs olunduğum vaxtı may ayının 2-si 2017-ci ildə məni ən birinci polisə müqamətlə
cəzalandıran hakim idi. Zaten mənim işim ona göndəriləndə mən bilirdim ki, bu məhkəmə ədalətli ola bilməz. Amma mən ümid eləyirdim ki, Şəlalə xanım eləmiş olduğu səhvini düzəldər. Ona şans verilirdi ki, onun səhvlərini düzəltsin. Amma Şəlalə xanım yenə də üstünə gedərəkdən bu hərəkəti eləyir. 3 dəfə təxirə salından sonra 4-cü dəfə yenə də öz hökmünü gözləyirdi ki, nəsə deyilsin və yaxud deyilməsin. Çünki müstəqil qərar verməkdə aciz insandır. Azərbaycanın adını biabır eləyirlər. O həddə gətirib çatdırırlar ki, ölkə başçısı deyir, ölkədə vəziyyət dözülməz həddədir. Bu məhz bu insanlar eləyirlər. Məhz bunlardırlar ki, ölkədə təxribatçılığa, separatçılığa, cəmiyyətlə dövləti üz-üzə qoymağa xidmət eləyir bu insanlar. Hüquqi müstəvidə hələ ki bizim görəcəyimiz işlər ondan ibarətdir ki, birinci məhkəmə instansiyasında məhkəmənin qərarından apellyasiya şikayəti vermək imkanımız var. Apellyasiya şikayəti verəcəyik və apellyasiya şikayətindən sonra Avropa məhkəməsinə gedir bu. Çünki Azərbaycanda məhkəmələri o həddə gətirib çatdırırlar ki, gərək Avropa məhkəmələri deyək ki, Azərbaycanda kiminsə haqqı pozulur və ona təzminat ödənilsin. Məhz ölkədə bunu istəyirlər. Əziz bəy, bir müddət öncə Meydan TV və Azadlıq Radiosunun əməkdaşlarının da məhkəmə prosesi oldu və onlara ölkədən çıxışına tətbiq olunan qadağa ləğv olundu. Amma sizin misalınızda bu qadağa nəyə görəsə qərəzli şəkildə belə deyək, tətbiq edilmədi. Bu qərəzin səbəbi sizcə nədədir? Köhnə qvardiyadan qalmış olanlar hələ də ölkəni uçurma çəkərək məhv olmağa sürüklüyür, öz ardlarınca istəyirlər ki, ölkəni də məhv eləsinlər bunlar. Uzun illər, 25 ildən daha artıq bir müddət ərzində postlarında bərqərar olmuş insanlar indi rahatçılıqla nələrsə təhvil verib gedərlərmi? Onlar ölkəni məhv eləmək istəyirlər və məhv eləmək üçün əllərində olan bütün imkanların hamısından istifadə edirlər. O imkanlardan istifadə eləyərək də şəxsən mənə qarşı qərəz yürüdülür. Digər media qurumlarından müqayisədə mənə qarşı qərəz daha sərt və aqressivdir. Azərbaycanda mətbuatı boğmaqla, azad söz haqqını insanların əlindən almaqla, insanların bütün dirəndiyi məsələlərin hamısında ədaləti məhkəmədə axtarmaq təfəkkürünü dibindən qaşıyıb ataraq imkan vermək istəmirlər ki, Azərbaycanda insanlar cəmiyyət olaraq öz dövlətlərinə inana bilsinlər. Çünki cəmiyyətlə dövlət arasında yaradılmış olan uçurum günbəgün dərinləşməkdədir. Bu da ki, heç şübhəsiz ki, Azərbaycana xoş gələcək vəd eləmir.